Avqustun 25-də gözlənilən hava şəraiti açıqlanıb. AS Avropa Birliği KAMA Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında gecə və səhər yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı gözlənilir. Şimşək çaxacağı ehtimalı var. Günün ikinci yarısında dəyişkən buludlu, əsasən yağmursuz. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 24-27 dərəcə, isti gündüz 30-34 dərəcə isti olacaq. Bakıda gecə 25-27 dərəcə isti, gündüz 32-34 dərəcə isti olacaq Azərbaycanın rayonlarında. Bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənir. Əsasən dağlıq və dağətəyi rayonlarda intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Axşama doğru tədricən kəsiləcək. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 21-26 dərəcə isti, gündüz 32-37 dərəcə isti, dağlarda gecə 12-17 dərəcə isti, gündüz 20-25 dərəcə isti olacaq. Əsasən dağlıq və dağətəyi rayonlarda intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Qərb küləyi ara bir 20-25 metr saniyədək güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə 4-6 dərəcə aşağı inəcək. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli sel keçəcəyi ehtimalı olur.